لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. جهاز مسلم كوفنين يالغز سرداري Adi şəxsin xüsusiyyəti belədir. Təhlil adamı olmayanlar atlı bir şəxsin dəmdəsgahla daxil olduğunu gördükdə onunla bir kəlmə danışmadan yanlış təsəvvür etdilər. Biri, o İmam Hüseyndir deyən kimi hamısı İmam Hüseyn, İmam Hüseyn deyə haray salıb ona salam verdilər. Xoş gəldin dedilər. Həqiqətin aydın olmasını gözləmədilər. Übeydullah da onlara etina etmədi. Özünü Darül İmarəyə çatdırıb, oradan Müslim İbni Əqilə qarşı mübarizə planının icrasına başladı. Onun əsas işi Müslim İbni Əqilin tərəfdarlarını ağır təziqlə təhdid və işgəncə etməkdən ibarət idi. Bu məqsədlə Hani İbni Ürvəni hilə və kələylə Darül İmarəyə gətirdi. Onu döyməyə başladı. Xalqın bir qrupu onun rəftarına etiraz üçün Darül İmarəni mühasirəyə aldıqda, yalan və hilədən istifadə edib onları dağıtdı. Bu dövrdə də necə deyərlər, haqq tərəfdarı olan, haqqı tanıyıb seçən, lakin dünyalarını ondan önə keçirən xüsusi insanlar qrupunun rolu aşkar olur. Digər tərəfdən, Həzrət Müslim çox adamla hərəkata başlamışdı. İbni Əsirin tarixində göstərilir ki, 30 min nəfər Müslimin ətrafında toplaşmışdı. Bunların yalnız 4 min nəfəri onun iqamətgahının ətrafında dayanıb, əllərində xəncər Müslim İbni Əqilin lehinə şuar verirdilər. Bu hadisələr Zilhiccə ayının 9-una aiddir. İbni Ziyadın gördüyü iş bu idi. Xalqı qorxutmaq üçün xüsusi insanların bəzilərini onların içinə göndərdi. Xüsusi insanlar qrupu da xalqın arasında gəzib deyirdilər ki, kiminlə vuruşmaq istəyirsiniz? Nə üçün vuruşursunuz? Əgər yaşamaq istəyirsinizsə, evlərinizə qayıdın. Bunlar Üməyyə övladlarıdırlar. Pulları, xəncərləri və qamçıları var. Xalqı qorxudub, Müslimin ətrafından elə dağıtdılar ki, artıq İşa namazında o həzrətin yanında heç kəs yox idi. Sonra İbni Ziyad Kufə məscidinə getdi. Hamıya elan elədi ki, əhali məscidə gəlib İşa namazını mənim imamlığımla qılmalıdır. Tarixçilər yazır ki, Kufə məscidi İbni Ziyadın arxasında İşa namazına dayanan cəmiyyətlə doldu. Nə üçün belə oldu? Mən baxdıqda görürəm ki, haqq tərəfdarları olan xüsusi insanlar qrupu müqəssirdir. Onların bəziləri son dərəcə pis əməl etdilər. Məsələn kim? Məsələn, Şüreyh Qazi. Şüreyh Qazi Bəni Üməyyədən deyildi. Haqqın kiminlə olduğunu bilirdi və nə baş verdiyini anlayırdı. Hani İbni Ürvəni yaralı şəkildə zindana atdıqda, onun qəbiləsinin əskərləri və üzvləri Übeydullah İbni Ziyadın qəsrinin ətrafını nəzarətə götürdülər. Şüreyh Qazi tarixin məhkəməsində. İbni Ziyad qorxdu. Onlar deyirdilər ki, siz Hanini öldürmüsünüz. İbni Ziyad Şüreyh Qaziyə dedi ki, get gör Hani sağdırsa bunu cəmaata xəbər ver. Şüreyh gördü ki, Hani İbni Ürvə sağdır, amma yaralıdır. Hani Şüreyhi görüb çığırdı ki, ey müsəlmanlar, bu nə vəziyyətdir? Bəs mənim qəbiləm hardadır? Nə üçün mənim yanıma gəlmirlər? Nə üçün gəlib məni burdan xilas etmirlər? Məyər ölüblər? Şüreyh Qazi deyir ki, Haninin sözlərini Darül İmarənin ətrafına toplanmış şəxslərə demək istəyirdim. Amma təəssüf ki, Übeydullahın cəsusu oradaydı. Və mən buna cürət etmədim. Cürət etmədim nə deməkdir? Yəni bizim dünyanı dindən üstün tutmaq adlandırdığımız məsələ. Bəlkə Şüreyh xalqa Hani sağdır, amma yaralıdır, zindandadır,
ve Übeydullah onu öldürmək istəyir desəydi, Übeydullah hələ möhkəmlənmədiyindən onlar tökülüb Hanini xilas edərdilər. Hanini xilas etməklə qüvvə əldə edərdilər. Ruhiyyələri yüksələrdi. Darul imarəni mühasirə eləyər, Übeydullahı tutardılar, ya öldürərdilər, ya da göndərərdilər geçsin. Sonra Kufə İmam Hüseynin olardı. Daha Kərbəla hadisəsi baş verməzdi. Kərbəla hadisəsi baş verməsəydi, İmam Hüseyn hakimiyyətə gələcəkdi. Hüseyn hökuməti əgər 6 ayda sürsəydi, tarix üçün çoxlu faydaları olardı. Hərçənd onun daha artıq sürməsi də mümkün idi. Bəzən yerli bir hərəkat tarixi xilas eləyir və bəzən qorxudan, zəiflikdən, dünyagirlikdən və yaşamaq hərisliyindən qaynaqlanan yersiz bir hərəkat tarixi azğınlıq bataqlığına sürükləyir. Ey Şüreyh Qazi, nə üçün Haninin o vəziyyətdə olduğunu gördükdə haqqa şəhadət vermədin? Dünyanı dinə tərcih edən xüsusi insanlar qrupunun eybi və nöqsanı budur.